Esselamu aleyküm ve rahmetullah. Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Vessalatu vesselamu ala Resulillahil emin. Habibi ilahina ve tabibi nüfusina Ebil Gasimil Mustafa Muhammed. Ve ala ehli beytihi tayyibin tahirin masumin mukarramin. Usikum ve nefsi bi tekvallah. Size ve özüme ilahi tekvaya riayet elemeyi tövsiye ederim. Neçə həftə dinin fitri olması hakkında danışırıq ve bunu etraflı şekilde demişik ki, Kur'an'ın buyurduğuna esasen her bir insan ilahi fitretle dünyaya gelir. Ve ben düşünürüm ki, bu Kur'an'ın bize beyan elədiyi en mühüm meselelerden biridir. Din bəhslərini, din haqqında danışıqları məhz buna söykənərək aparmalıyıq ki, din fitri bir şeydir, fitri bir tələbdir, ehtiyacdır. Din universal bir dəyərdir, hansısa bir xalqa məxsus bir dəyər deyil. Hər bir insan dünyaya gəldiyi zaman içində din eşqi ilə dünyaya gəlir, daxilində bu ehtiyaclar koyulur insanın. Bütün insanların ruhunun dərinliyində Allah'a inam hissi var. Bütün insanların. Qiyamətə inam hissi var. İtayət eləmək istəyi var. Ədalət pərəstliyi var. Vəsair, vəsair, vəsair. Bütün insanların ruhunun dərinliyində bu var. Və din bütün bu istəklərin cavabıdır. İçeride olan bu isteklerin cevabıdır. Allah niye kafirleri bu kadar qınayır öz kitabında? Niye göre bu kadar qınağa məruz koyur onları? Dinsizleri bu kadar qınayır? Çünkü Allah özü yaradıb insanı ve bilir ki, insanın bütün quruluşu, ruhunun binası din esasındadır. Deməli, Allah'ı inkar eləməklə insan özünü inkar eləyir. Ona göre küfür bu kadar qınanılası bir şeydir. Rahat məsələ deyil insan Allah'ı inkar eləsin. Bütün quruluşu, ruhu insanın Allah'a inam hissi ilə yoğrulub, belə bir düzəndə yaranıb ki, inamla insanın, Allah'la insanın daxil arasında bir bağ var, bağlılıq var. Buna deyirlər fitrət, fitrətin mənası budur. Dinin bizə sözü budur ki, insan dünyaya gələndə, hələ indi yenicə doğulub, vücuda gəlib, dünyaya gəlir, bir sıra inanclarla dünyaya gəlir, bir sıra meyllərlə dünyaya gəlir. İnsan Allah'ı istəyir, Allah'ı istəmək, Allah'a sevgi insanın vücudunda dünyaya gələn zaman var. Allah'ın dostlarını istəyir, Allah'ın dostlarını sevir, bütün fəzilətləri sevir. Hakka itayet eləmək istəyi var insanın daxilində və s. Bu siyahını bəlkə də saatlarla sadalayıb davam eləmək olar. Bir problem var. Problem də nədən ibarətdir? Bu istəklər üzdə deyil, çox dərindədir. Problem bundadır. Çətinləşdirən məsələni budur. Allah'a inam hissi her bir dünyaya gelmiş uşağın içinde var. Ama problem bundadır ki, yemek istemek kimi, yemeğe meyil kimi üzdü olan istek değil. Ki uşaq o saat özü başa düşür ki, acmışam yemek istəyirəm. Çox üzdədir deyə bunu dərk eləyir. Ama bu mənəvi istəklər üzdə deyil, çox dərindədir, dibdədir, ruhun dərin qatlarındadır. Problem bundan ibarətdir. Və insanın dünyadayken bütün səyi, zəhməti, çalışmağı bunun için olmalıdır ki, o dərində olanı üzə çıxartsın və salam. Sərdə olanı üzə çıxartsın və salam. Yəni, aydınlaşır bizim üçün ki, hər bir insan bir varlıq olaraq dünyaya gələrkən artıq onun ruhunun dərinliyində Allah'a inam hissi var. Və din gəlir ki, o hissi üzə çıxartsın. Çünki o çox dərindədir. Dinin bütün məqsədi bundan ibarətdir.
bu dərində olan hisləri üzə çıxartmağın nə qədər yolları var ki, işarə eləmişdi. Bir daha bugün işarə eləmək istəyirəm. Bunun ən rahat yolu hansıdır? Yollar içində ən rahatı hansıdır? Buna istəyirəm diqqət eləyəsiniz. İçəridə olan o istəklər və meyllər ki, mənəvi istəklər adlanır. Allaha inam hissidir, Allaha itayət istəyidir. Bunlar çox dərindədir. Bunları üzə çıxartmaq ən rahat yolu hansıdır? Cavab budur ki, içəridə olan bu hisslərdən birini götürürsən, ona istinad edirsən, onu təhrik edirsən, onun vasitəsilə bütün fəzilətlər üzə çıxır. Elə bir su qabında bir dəlik yaradırsan, o dəlikdən su axır, hamısı üzə çıxır. Yerdən nəsə qazırsan, bulaq qaynayır, çıxır. Tək ona yol açasan, o içəridə olan o xəzinəyə, ona yol açasan ki, o üzə çıxsın. O yolu necə asırsan, içəridə olan o istəklərin birini seçirsən, onun vasitəsilə, onu təhrik eləməklə onu hərəkətə gətirirsən, o hərəkətə gəlir və bütün fəzilətləri özü ilə üzə çıxardır. O hansı şeydir, hansı hissdir ki, ona istinad eləmək lazımdır? O his Allahın dostlarının məhəbbətidir. Allahın dostlarını sevmək. Allahın dostlarının məhəbbətidir. Hamımız dünyaya gələndə ürəyimizdə Peyğəmbərin, Əlinin, Fatimənin, Həsən və Hüseynin və Allah dostlarının hamısının məhəbbəti içimizdə var. Hələ biz dünyaya gələn zaman, insan oxsa əgər bizim fitrətimizdə bu məhəbbət var. Və bunlar bizə hələ onlar barədə oxumamışdan, eşitməmişdən bunlar bizim üçün tanışdı. Amma çox dərindədir deyə bilmirik, çox dərindədir. Adəmin hadisəsini bir daha yad uza salıram. Adəm tövbə eləmək istəyəndə dedi ki, bu 5 nəfərin adı ilə Allaha tərəf get. Bu 5 nəfərin adı Adəmə tanış gəldi. Bu ilk insandı. Və soruşdu, Hüseyn kimdi ki, onun adı çəkiləndə mənim halım dəyişdi. Deməli, bunun ruhunun onunla tanışdığı var. Bu dünyaya hələ gələn zaman artıq Hüseynlə tanışdığı var. Sadəcə Allah gətirir Hüseyni yaradır və onu yaratmaq vasitəsilə içimizdə olan o məhəbbəti təhrik eləyir, o məhəbbət qaynayır və bütün fəzilətləri üzə çıxardır. Ona görə bizim məzhəbdə bu qədər məhəbbət mühüm mövzudur. Qul la əsəlukum əleyhi əcrən illəl məvəddətə fil qurba. Bu ayənin üzərində çoxlu-çoxlu düşünün, davamlı düşünün. Quranın qəribə ayələrindən biridir ki, Peyğəmbərə deyir, denən ki, dəvətimin müqabilində sizdən bir şey istəyirəm ki, mənim yaxınlarımı sevəsiz. Yəni, bütün din bu məhəbbətin içindədir. Yəni, bu məhəbbət olarsa əgər, qaynayar ürəkdən bütün dini fəzilətləri üzə çıxardar. Bir bu məhəbbət kifayət eləyir. Deyir, dinə dəvətimin əvəzində sizdən bir şey istəyirəm ki, mənim yaxınlarımı sevəsiz. Niyə görə məhəbbət bu qədər təsirlidir? Niyə dini hisslərin içində, mənəvi hisslərin içində ən təsirlisi məhəbbətdir? Çünki məhəbbətin belə bir gücü var, məhəbbət səddi dağıda bilir. Səddi tez dağıdır, rahat dağıdır. Axı bizim içimizdə olan fitri hisslər təbiət səddinin arxasındadır. Bir qalın divar var bizim içimizdə. O təbiət divarıdır, maddi divarıdır. O maddi divarın arxasında mənəvi hisslər var. Gələk biz bu divarı dağıdaq, laxladaq ki, o fəzilətlər üzə çıxsın. Məhəbbət qədər heç bir şey o divarı laxlada bilmir. O divara öldürücü zərbəni məhəbbət vura bilir. Allah dostlarının məhəbbəti. Ona görə də deyiblər, din məhəbbətdir. Yəni, məhəbbət bir çəkic kimidir. Onu vurursan, o divarı yarır. Divar yarılandan sonra Allah eşqi, Allaha məhəbbət, peyğəmbərlərin hamısına məhəbbət, qiyamətə bağlılıq, bütün bu mənəvi fəzilətlər ki, içimizdə xəzinə kimi dəfn olunub, gizlənib, onların hamısı üzə çıxır. Ona görə deyilər, din məhəbbətdir. Bureyd adında bir nəfər, deyir, İmam Baqir əleyhissalamın yanında oturmuşdum. Gördüyü bir kişi içəri daxil oldu. Bəlli olurdu ki, bu uzaq yoldan gəlib. Ayağından ayaqqabısın, başmağını çıxardanda gördü ki, ayaqları çartlayıb yol gəlməkdən. Deyib, baxdı İmam Sadiq əleyhissalama, dedi ki, Allaha and olsun ki, ancaq siz əhl-i beytin eşqi ilə bu uzun yolu gəlmişəm, sizin məhəbbətinizlə gəlmişəm.
İmam ona baktı, dedi and olsun Allah'a bir daş bizi severse eğer, Allah onu bizimle məşhur eləyəcək ve bize yakın eləyəcək. Sonra bu sözü buyurdu. Buyurdu, həli din illəl hub, din məgər sevgidən başka bir şeydir mi? Din məhəbbətdən başka bir şeydir mi? Yəni nə deməkdir bu? Yəni yenə də deyirəm, içəridə olan o müxtəlif fəzilətlərdən biri ki, övliyaların məhəbbətidir, Allah dostlarının məhəbbətidir, onu içində gücləndirirsən, o bütün fəzilətləri üzə çıxardır. Yəni bütün dini məhəbbət vasitəsilə əldə edirsən, paçların məhəbbəti vasitəsilə. Bizdən tələb olunan o qalın təbiət divarını yarmaqdır və bunu yarmaqda ən çox, ən təsirli vasitə övliyaların məhəbbətidir, Allah dostlarının məhəbbətidir. Ona görə deyiblər ki, məhəbbətlə düzəlməyən daha düzəlməz heç vaxt. Bir adam ki, Peyğəmbəri gördü, ona iman gətirmədi, islah olmadı. Əlini gördü, islah olmadı. Xüsusən Hüseyni gördü, İmam Hüseyn əleyhissalamı gördü, islah olmadı. Bu xəstə adamdır. Bu xəstə adamdır. Çünki bunun içində bu məhəbbət var. Kifayət eləyər normal adama ki, onu göstərəsən Peyğəmbəri. Peyğəmbəri görmək bəs eləyər ki, o təbiət divarı laxlasın. Çünki bunun içində o məhəbbət var. Bu kənardan olan bir məhəbbət deyil. Başqasına olan bir məhəbbət deyil. Bu məhəbbət içəridə olan məhəbbətin üzə çıxmasıdır Peyğəmbər vasitəsilə. Kimsə islah olmadısa, deməli nəsə bir xəstəliyi var. Normal adam Peyğəmbəri görəndə onun içində olan o fitrət oyanır və aşıq olur Peyğəmbərə. Xəstə adam islah olmur. Əksinə nifrəti artır. Qəribə bir şeydir. İmana bağlı bir məsələdir. Allah dostlarının məhəbbəti adi məhəbbətlərdən deyil. Atanın balaya, balanın anaya olan məhəbbəti kimi deyil. Bu fitri bir məhəbbətdir. Ələl-əssalamın məhəbbəti ilə dünyaya gəlir hər bir insan. Avropada yaşayan da, Asiyada yaşayan da, dünyanın harasında yaşayırsa yaşasın. Hər bir insan paçların məhəbbəti ilə dünyaya gəlir və paç adamı ona göstərmək kifayət eləyər ki, o məhəbbət içi ilə səsləşir və arada olan pərdə yarılır, insanın bütün fəzilətləri üzə çıxır. Ona görə də bu məhəbbət adi məhəbbət deyil, bu imanla əlaqəli bir məhəbbətdir. Kim əlini gördü, sevmədisə, içində nəsə problem var. İçində nəsə bir çətinlik var. Peyğəmbər buyurur ki, ya Ali, la yubğizukə mümin və la yuhibbukə münafiq. Buyurur ki, ya Ali, mümin sənə düşmən olmaz və münafiq səni sevməz. Deməli, bu mənəvi məsələdir. Zövq məsələsi deyir. Məsələn, birinin zövqünə əl-əl-əssalam uyğun gəldi, birinə gəlmədi. Xeyr, bu insanlıq məsələsidir. İmanla əlaqəli məsələdir. Özü buyurur əl-əl-əssalam, əgər mənimlə düşmən olması üçün müminin burnunu bu qılıncımla üssəm, qılıncım vasitəsi ilə vurub kəssəm, heç zaman mənə düşmən olmaz. Əgər mənlə dost olsun deyə bütün dünyanı münafiqin boğazından içəri töksəm, bütün dünyanı münafiqə bağışlasam, yenə mənlə dost olmaz. Bu zövq məsələsidir, bu mənəvi məsələdir. İçəri ilə əlaqəli bir məsələdir. Çox danışmışam keçmişdə bunu. Bir mömin idi, əlini sevənlərdən idi. Amma təəssüf ki, günah eləmişdi. Və günahın müqabilində də Həzrət Əli hədd icra eləmişdi onun barəsində. Əl kəsilmək həddi. Şəri həddlər var da, cəzalar var İslamın hüquq sistemində. Onlardan biri də əlin kəsilməsidir ki, Həzrət Əlinin zamanında da o tətbiq olunurdu. Onun əlini kəsib cəza olaraq. Əlinin qanı axa-axa gedir bu adam. Bir nəfər Həzrət Əlinin düşmənlərindən İbnül Kəvva var, məşhurdur o. Xəvaricin ən böyüklərindən biridir. İbnül Kəvvad onun adı. Görür ki, fürsətdir. Da bunlar da elə bil ki, əhd bağlamışdılar ki, harda Əl-Əl-Əssalamla düşmənçiliyi münasib fürsət tapan kimi onu eləsinlər. Görür fürsətdir, yaxşı məqamdır, əlinin
gözden salınması için gelir yakınlaşır bu insana, eli kesilmiş bu adama. Deyir, eli kim kesti? Özde bir hem dertli elə bil üzündə şey yaradır ki, güya bununla ürəyi yanır, belə ürəyi yanmaq kimi yakınlaşır. Və sən eli kim kesti? Niye belə olur? Bilir kim kesti və istəyir onu danışdırsın. O da deyir, qətə yəmini seyyidül vəsiyyin. Başlayır tərifləməyə, deyir, əlimi Allah vəsilərinin ağası kəsib. Əlimi kəsən və qaidul ğurril mühəccəlin. Buyurur, Allaha yaxın olanların üzü ağların rəhbəri, başçısı. Və əvlən nas bil müminin. İnsanlar içində müminlərə ən yaxın olan Ali ibn Əbi Talib İmamul Huda, hidayət imamı. Cənnətə hamıdan yaxın olan, tərifləyir və o baxır, deyir ki, sən nə bədbəxt adamsan ki, o sənin əlvi kəsib, amma sən onu tərifləyirsən. Buyurur ki, niyə tərifləməyim, məhəbbəti ətimdən qanımın arasındadır. Bax, həmin o dediyim məsələyə işarə eləyir. Ətimlə qanım arasındadır onun məhəbbəti və əlimi kəsibsə şəxsi məqsədinə görə, şəxsi kininə görə eləməyib, Allahın hökmünü icra eləyib, səhv məndədir, o ədalətdən kənara bir addım atmaz, o qanunu icra eləyib, onun mənim düşmənçiliyi yoxdur. Bu çox mühüm məsələdir, insanın içində, fitrətində bu pak insanların məhəbbəti var və o məhəbbəti din təhrik eləyir, o insanlarla bizi tanış eləmək vasitəsilə. Övliyalara məhəbbət fitri bir şeydir və insanı təmizləyən bir məhəbbətdir. Bir adam əlini gördüsə, sevmədisə, deməli içində xarablıq var, ciddi problem var onun, xəstəliyi var. Və qəribədir, kim əlini görürsə, sevmirsə, hidayət olmursa, ortada qalmır, düşmənə çevrilir, qayda belədir. Ya bunun vasitəsilə hidayət olacaqsan, olmayacaqsansa düşmənə çevriləcəksən. Allah övliyası belədir. Habil ilə Qabilin dastanını baxın. Habil Allah dostudur. Adəmin iki oğlu vardı. Biri Habil, biri Qabil. İkisi də qurban gətirir. Allah Habilin qurbanını qəbul eləyir. Qabilin üçün qəbul eləmir. Habil övliyadır, Allah dostudur. Qabilə də heç bir pisliyi dəyməyib. Qabil onu görür, onun vasitəsilə islah olmur, nəticəsi nədir? Quran buyurur ki, qalə lə əqtulənnək. Səni öldürəcəm. Səni öldürəcəm. Allah bu dastanı niyə görə danışır? Bu ilk ictimai münasibətdir yer üzündə, insanlar arasında ilk ixtilafdır. Bir dənə ziyan vurmayıb Habil Qabilə, heç bir ziyanı dəyməyib. Onun heç işi yoxdur. Amma Allah vəlisini gördünsə, hidayət olmadınsa, həsədə çevrilir bu hal və sən düşmənə çevrilirsən onunla. Onda başa düşür adam ki, Kərbəlada niyə o qədər əzmindən İmam Hüseyni öldürürdülər? Bax, İmam Hüseyni onları heç nə eləməmişdi yaxşılıqdan başqa. Bilirsiniz, heç nə eləməmişdi. İmam Hüseynin bütün tarixinə baxın, Kufə cəmatına İmam Hüseyndən yaxşılıqdan başqa bir şey olmamışdı. Ürəkləri soymurdu. İmam Hüseyn şəhid olandan sonra dedilər ki, icazə ver, atımızın nalını təzəliyək, nalla onun bədəninin üstündən çapaq falan elə. Nəydən idi bu? Nəyə görə idi? Gərək bu qaydanı başa düşəsən. Bir adam əlini gördüsə, sevmədisə, Hüseyni gördüsə, sevmədisə, bu bir cinayətdir. Bu elə-belə məsələdir. Və bu cinayətin cəzası Hüseynə qatil olmaqdır. İnsan haqqın nümayəndəsini görüb ona vurulmursa, ona aşıq olmursa, onun cəzası budur ki, ona düşmən olacaq. Bu qaçılmaz bir şeydir. Bu qaçılmaz bir məsələdir. Belə bir qaydalar qoyub və bu qaydaları tanımağımız lazımdır bizim. Allah öz dostlarını onun üçün yaradıb ki, onları bizə göstərməklə, bizə tanıtdırmaqla içimizdə olan o məhəbbəti təhrik elətdirsin və bütün o içərdə olan, dərində olan fəzilətləri üzə çıxartsın. Bu məhəbbət fitridir. Bir qəribə hadisədir, mən sizə bunu keçmişdə danışmışam. Bəzən təəccüblü hadisələr baş verib, onlardan biri də budur.
Geldiler Yemen'den nümayende heyeti gelmişti peygamberin yanına. Şey, ya Resulallah, siz dünyadan köçenden sonra imamımız kimdi bizim? Peygamberler o zaman sadece bazı şeyleri danışabilmiyorlar. Cemaatin şuuru çatmayıp onu başa düşsün. Öyle bir şey gelecek nesiller için bu işi görürler. Biliyorsunuz ne dedi peygamber onlara? Buyurdu ki, şimdi namaz kılacak, cemaat sıraya düzülür. Gidin sıranı gezin. Özünüz tapacaksınız imam vuz şimdi. Onu özünüz tapacaksınız. Birinci defede Medine'ye gelirler bu insanlar. Peygamber karşıda diyanıb, bunlar deyir, gelir bir cemaatle görüşür. Hazreti Ali Aleyhisselam'a çatanda deyir, diyandılar. Hazreti Ali'nin elinden sıxdılar ve orada dediler ki, biz sana beyyet edirik. Sonra geldiler, dediler, ya Resulallah, biz onu görəndə elə bil en əziz adamımızı gördük. Daxillə onun arasında bir əlaqə var, gizli əlaqə. İnsan dünyaya geldiği zaman artık bu məhəbbətlə yoğrulub dünyaya gəlir. Yoxsa belə məsələ də birinin zövqü belədir ki, əlini istəsin, birinin zövqü belədir, muaviyyəni istəsin, belə də məsələ. Ki nəsə mənim ürəyimə yatmır da, məni məcbur sevdirməyəcəksən. Əgər bu fitrətdə olmasaydı, bu məhəbbəti bizə vacib buyurmazdılar. Çünki heç vaxt olmaz hissi adama vacib eləsinlər. Aydındır. Harada görmüşsünüz, sənə əmr eləyirəm filan kəsi sev. Belə bir əmr olar. Necə ola bilərdi? Əmr eləyirəm kimisə sevəsən. Elə bir əmr ola bilməz. Hissə əmr yoxdur. Amma niyə Allah Quranda deyir, əmr eləyirəm bunları sevəsiz? Çünki bu başqa məhəbbətdir. Bu içəridə olan bir məhəbbətdir ki, sənin xəmirin bu məhəbbətlə yoğrulub. Allah da yaradır, yaradandır, bilir ki, bu məhəbbət fitridir deyə bu əmr oluna biləcək məhəbbətdir. Bu məhəbbəti əmr eləmək olar. Ona görə də gör, onları görüb, onlarla dost olmayan adamlar nə qədər alçaq adamlardır, nə qədər rəzil insanlardır. Gör nə qədər rəzil insanlardır. Niyə görə bizdə bu qədər deyib ki, lənət oxuyun dinin düşmənlərinə, o zalimlara? Niyə? Din rahatlıqla, rəhmət dini olan İslam belə rahatlıqla deyər ki, kiməsə lənət oxu. Gör, bunlar nə qədər rəzil insanlardır. Çünki bir adamın Hüseynə düşmən olması sadə məsələ deyil. Bütün quruluşu Hüseynin məhəbbəti ilə yoğrulmuş bir insan. Təsəvvür edin, ürəyində Hüseyn məhəbbəti ilə dünyaya gəlmiş adam Hüseynin başını kəsirsə, gör bu nə qədər alçaq adamdır. Gör bu içini nə günə qoyub, bu fitrətin nurunu necə söndürüb, nə vəziyyətə qoyub özünü. Bugün də belədir, hər zamanda belədir. Kimə ki əhl-i beyti tanıtdırasan, əhl-i beyt məhəbbəti onda təsir qoymaya, dəqiq bilin ki, içində nəsə bir problem var. Mən ləm yakum məna kana əleyna. Əl-əl-əsəlamlandı. Kim bizimlə deyilsə bizim düşmənimizdir. Bunu hər yerə aid eləmək olmaz. Bunun bəzi yerlər var ki, bu söz səhv sözdür. Bəzi adamlar indiki gündə də var ki, deyim, mənlə olmayan mənim düşmənimdir. Bu səhv yanaşmadır. Amma əhl-i beyt istisnadır. Əhl-i beyt istisnadır. Çünki bu məhəbbət fitri məhəbbətdir. Bu məhəbbət içəri ilə çöl arasında bir əlaqə var. Əlini görüb ona məhəbbət bəsləmirsə, daxildə fitrətin səsinə cavab vermirsə, o boş qalmayacaq, keçəcək düşmənə tərəf, mütləq qaçılmazdı. Ortada qalmaq mümkün deyil. Onları tanıyıb, onları sevməsən, günahkarsan artıq. Çünki bu eşq sənin içində var. Ona görə onları tanıyıb, onlara vurğun olmayan insanlar həmişə ortada qalmayıblar. Keçiblər düşmənə tərəf, istər istəməz. Belə olub nəticə. İndi başa düşdüz dinimizdə batilə nifrətin fəlsəfəsi nədir? Niyə bu qədər bizə deyirlər ki, batilə nifrət eləyin? Çünki batil çox azğındır. Bizim təsəvvür elədiyimizdən çox azğındır. Rahat deyil insanın haqqa düşmən olması, rahat deyil. Əgər insanın fitrətində haqqın məhəbbəti olmasaydı, o zaman bu qədər qınamazdılar insanı. Bu qədər qınamazdılar. Əliyə niyə deyirlər qəsimul cənnəti və nar? Mən bunu bir dəfə demişdim. Gördüm ki, sonra nəsə hazırlayıblar, yayıblar ki, filan kəs deyir ki, Allah Əli cənnətlə cəhənnəmi bölür, bu şirkdir. Allah da cənnət cəhənnəmi bölən.
Aydın məsələdir, Allahdır cənnət cəhənnəmi bölən. Amma bu nə deməkdir? Qəsimul cənnəti və nar. Yəni Allah əlini gətirir ümmətin müqabilində. Hər bir insanın ki içində əlinin məhəbbəti var, əlini gətirir meydana. Onun vasitəsi ilə cəmaat cənnətə ya cəhənnəmə gedir. Ya fitrətin səsinə cavab verib əliyə aşiq olur cənnətə gedir, yaxud da fitrətin səsini batırır içində. Onda da demək olmaz ki, mən neytral adamam, mən ortadayam. Xeyr, ortada olmur adam. O cinayətin cavabı olaraq gedir düşmən qoşununda olur, düşmənə tərəf gedir və cəhənnəmli olur. Qəsimul cənnəti və narın mənası budur. Buyurur, mən yəmut yərəni, kim öləcəksə məni görəcək, bütün ölənlər. Ölən anda əlini gətirəcək insanların gözünün qabağına və deyir, bəziləri məni sevdiyinə görə sevinç halında dünyadan köçəcək, bəziləri mənə qəzəb halında. Əli əleyhissalamı görüb narahat olub dünyadan köçəcək. Ona görə bizim məktəbimiz Əhl-i Beyt məktəbi ki, biz şükür olsun Allah onun ardıcılığı, eşq məktəbi sayılır. Bizim məktəb bu qədər məhəbbətə təkid edir. Bizim dilimizdən Əlif, Zəhra, Həsən, Hüseyn düşmür bu səbəbdəndir. Çünki bu ən təsirli vasitədir insanı hidayət eləməyə. Bu insanı hidayət eləmədirsə, da insandan heç nə çıxmayacaq. İnsan rəhmətdən çıxıb lənətə gedir, düşür. Ona görə deyiblər ki, onlara çox nifrət eləyin. Haqqın müqabilində dayananlara. Və bu lənəti əsaslandırmaq üçün Quran ayəsi deyim sizə. Quranda Allah buyurur ki, Peyğəmbərə insanların ən pisini xəbər verin mi kimdir? Ən pis varlıqlar kimdir? Mən lə'anəhullah və qəzib əleyh. Allah onlara lənət eləyib. Allahın sözüdür bu. Allahın onlara lənəti olub və Allah onlara qəzəblidir. Və cəalə minhumul qirədətə vəl xənazir. Onların batinini Allah üzr istəyirəm sizdən donuz və meymuna çevirib. Yəni onlar insan surətindən çıxıblar. Nədir bu bütün bu günahlar, bütün bu lənət, bu nifrətin səbəbi nədir? Bir cümlədir. Və abədət tağut. Tağuta ibadət eləyib. Tağut nədir? Allahdan qeyrisi. Yəni əlinin yanında deyilsə, Muaviyənin yanındadırsa, bütün bu lənətlər Allahın dilindən ona şamildir. Hüseynin yanında deyilsə, mütləq gedib Yezidin yanında olacaq və bütün bu lənətlər onun halına şamil olacaq. Mən sözümü tamamlayıram, birinci xütbəni tamamlayıram. Bir daha bunu vurğulamaq istəyirəm ki, istəyirsinizsə əgər hər birimizə aiddir. İçimizdə bizim çox dəyərli bir xəzinə var. O xəzinəni üzə çıxartmaq üçün bir nöqtə tapın. O nöqtə Əhl-i Beytin məhəbbətidir. O nöqtəyə istinad eləyin. O hissi içinizdə artırın. Görəcəksiniz yavaş-yavaş bütün fəzilətlər üzə çıxır. Yavaş-yavaş bütün o gizli fəzilətlər yavaş-yavaş üzə çıxmağa başlayır. Onu necə eləyin? Çox yolları var. Hər gün məsumlardan birinə namaz qılıb ibadət eləyin. Daha doğrusu yəni hədiyyə eləyin. Namazı Allaha qılırıq, hədiyyə. Deyir, necə olur İmam Hüseynə namaz? Namaz Allaha olar. Təbii ki, namaz Allahadır. Namazın savabını İmam Hüseynə hədiyyə eləyək. Peyğəmbərə hədiyyə eləyək. Əl-əleyhissalama hədiyyə eləyək. Hər gün deyirlər, İmam Hüseyn əleyhissalama salam göndərin. Onu uzaqdan da olsa ziyarət eləyin. Mən bir hədis oxumuşam ziyarət barədə. İndi insan başa düşür ki, bu qədər təkid olunub bunların ziyarətinə niyə görə? Çünki bu olmasa insan düzəlməyəcək. Mən istəyirəm bunu təbərrük üçün oxuyum sizin üçün. Mən ləm yəti qəbrəl Hüseyn min şiətina. İmam Sadiq əleyhissalamlandı bu hədis. Bu hədisi yadınızda saxlayın. Buyurur ki, kim bizim şiələrdən, yəni bizim tərəfdarlarımızdan Hüseynin qəbrini ziyarət eləməsə, Muntəqəsəl iman, muntəqəsəd din, onun dini və imanı naqisdir. Kim Kərbəlanı ziyarət eləməsə. Və in dəxələl cənnə, kanət dunəl müminin fil cənnə. Deyir, birdən cənnətə də daxil olsa bu, amma möminlərlə olmayacaq orada. O, ona bir yer veriləcək, o qonaq kimi qalacaq cənnətdə. İndi adam başa düşür ki, niyə bu qədər təkid olunur? Bu insanların ziyarətinə, bu insanların insanın mənəvi əlaqəsinə.
Her gün insan özüyle bu fəzilətli insanlar arasında bir körpü yaratsın ve bu körpü təsir koyacak ki, bir gün o içeride yenə deyirəm, gizlin üstünü toz basmış həmin o fəzilətlər bu vasitə ilə bu eşki çəkib hamısını üzə çıxardacaq ve insanı dəyişəcək. Ona göre bizim məzhəb, bizim məktəb bu kadar məhəbbət məsələsinə söykənir, bu kadar təkid edir, onun gizlini, sirri yəqin ki, bugün qismən də olsa pərdəni onun üzərindən çəkə bildi. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. İnna ataynakal kauthar fasalli li rabbika vanhar. İnne şane'aka vel ebtar. Sadakallahu'l aliyyul azim.